içerden okuyuram, defterin yüzüne bakmıram. Ben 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 içerden okuyuram. Mən içərdən oxuyuram, dəftərin üzünə baxmıram. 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 Orxana lazım olar deyərəm özüm meyxananı. Qələnin xətrinə mirvari düzüm meyxananı. Elə pis vəziyyətə qoydular bizim meyxananı. Mən xəcalətdən axund yavərin üzünə baxmıram. Mən xəcalətdən axund yavərin üzünə baxmıram. Mən içərdən oxuyuram dəftərin üzünə baxmıram. Mən içərdən oxuyuram dəftərin üzünə baxmıram. Elə meyxanə deyək ki, bir-birini başa düşək. Bu bizə yaraşmaz ki, nağlı bax, duraq, ilişək. Sənə təklif eləyirəm ki, gəl təkbətək deyişək. Mən sənə baxıram, daşın qəmbərin üzünə baxmıram. Mən sənə baxıram, daşın qəmbərin üzünə baxmıram. Mən içərdən oxuyuram, dəftərin üzünə baxmıram. Təsdiq edərlər kızının qartalıyam. Orxanın toy gününün şənliyiyəm, əhvalıyam. Söz xiridarı bilir, mən sənətin generalıyam. Mən söhbət eləyəndə əskərin üzünə baxmıram. Mən söhbət eləyəndə əskərin üzünə baxmıram. Mən içərdən oxuyuram, dəftərin üzünə baxmıram. Mən içərdən oxuyuram, dəftərin üzünə baxmıram. Durmuşam dağlı balası səninlə yan yana deyirəm. Səninlə məni salıblar yenə meydana deyirəm. Mən ki söz şairiyəm, səninlə meyxana deyirəm. Mən dahi bu generalın rəhbərin üzünə baxmıram. Mən dahi bu generalın rəhbərin üzünə baxmıram. Mən içərdən oxuyuram, dəftərin üzünə baxmıram. Orxanın toyunda gör nə cür meydan eyləmişəm. Söz xiridarlarını sözlə neyran eyləmişəm. Ay Orxan görüb bunu əhdi peyman eyləmişəm. Ay Orxan görüb bunu əhdi peyman eyləmişəm. Mən o gündən sonra bir dilbərin üzünə baxmıram. Mən o gündən sonra bir dilbərin üzünə baxmıram. Mən içərdən oxuyuram, dəftərin üzünə baxmıram. Mən içərdən oxuyuram, dəftərin üzünə baxmıram. Orxan beyimiz bugün meyxanı üçün edir tələb. Amma Rəşad Dağlı nəş danışırsam bu ədəb. Bu Pərvizə dilbər deyir, Orxan budur səbəb. Mən kişiyə meyil salan kafərin üzünə baxmıram. Mən kişiyə meyil salan kafərin üzünə baxmıram. Dəftərin üzünə baxmıram. Mən içərdən oxuyuram, dəftərin üzünə baxmıram. Siz mən bu sınaqdan qaçıram. Söz xiridarı bilir meyxanaya susasır. Ürəyim parçalanır, YouTube-u hər dəfə açıram. Mübarizi öldürürəm, peysərin üzünə baxmıram. Mübarizi öldürürəm, peysərin üzünə baxmıram. Mən içərdən oxuyuram, dəftərin üzünə baxmıram. Bu Rəşad hardansa qaçıb gəlib bu ölkəyə. Bir damcımaya bıraxıb durub bizimlə cərgəyə. Bu məsəldir meymun baxar güz... Məsəldir meymun baxar güzgüyə adın özgəyə. Meymun baxar güzgüyə adını da qoyar özgəyə. Mən baxanda güzgüyə əntərin üzünə baxmıram. Mən baxanda güzgüyə əntərin üzünə baxmıram. Mən içərdən oxuyuram, dəftərin üzünə baxmıram.
qoçağı başlayır, həm yuxarı başlayır, həm də aşağı başlayır. Xiridarla üzbəüz sözün qulaq başlayır, xiridarla üzbəüz sözün sınağı başlayır. Qulaqla eşitməsəm aferin üzünə baxmıram, qulaqla eşitməsəm aferin üzünə baxmıram. Mən içərdən oxuyuram, dəftərin üzünə baxmıram. Bu qulağı kardır deyim, indi karın xalisidir. Gözlü açqından ki, Orxan bəyim bu məclisidir. Təsvir et meyxananı, bir kurtlar vadisidir. Poladam mən böyük İskəndərin üzünə baxmıram. Poladam mən böyük İskəndərin üzünə baxmıram. Mən içərdən oxuyuram, dəftərin üzünə baxmıram. Görüb söz demişəm bir kərəmə, söz xiridarlarını salmamışam dərtsərəmə. Ay Orxan, hansı üzümdən gedərəm məhşərəmə. Mən adi şəkildə Peyğəmbərin üzünə baxmıram. Mən adi şəkildə Peyğəmbərin üzünə baxmıram. Mən içərdən oxuyuram, dəftərin üzünə baxmıram. Mən içərdən oxuyuram, dəftərin üzünə baxmıram. Mən bunu bəyənmirəm, başdan xərəb sərsəridir. Pərvizin əti tökülür, day bir sümmi, bir dəridir. Bu Rəşad özünə deyir, meyxana zəngavəridir. Mən işinə baxıram, zəngavərin üzünə baxmıram. Mən işinə baxıram, zəngavərin üzünə baxmıram. Mən içərdən oxuyuram, dəftərin üzünə baxmıram. Hələlik gözləyirəm, gözlədiyim, anladiyim. Mən gərək ya bu vüqarla, ya Orxanla deyim. Mən gərək ya bu vüqarla, ya da Orxanla deyim. Fikrət oğlu hardadır, Xeybərin üzünə baxmıram. Fikrət oğlu hardadır, Xeybərin üzünə baxmıram. Mən içərdən oxuyuram, dəftərin üzünə baxmıram. Mən içərdən oxuyuram, dəftərin üzünə baxmıram. Bu gecə toyda buzur qaynayıram və qarışıram. Küsməyim bir şey də gör, mən iki dəqiqəyə barışıram. Bu vüqar hardasa dinlən söz deyəndə barışıram. Gəl Rəşad xütbə deyəm, mənbərin üzünə baxmıram. Gəl Rəşad xütbə deyəm, mənbərin üzünə baxmıram. Mən içərdən oxuyuram, dəftərin üzünə baxmıram. Əhl-i beytə eləyirəm, xidmət Hüseyin aşıqiyyəm. Mən də bu vüqar kimi Həzrət Hüseyin aşıqiyyəm. Zülfüqar görmüşəm, hər xəncərin üzünə baxmıram. Zülfüqar görmüşəm, hər xəncərin üzünə baxmıram. Mən içərdən oxuyuram, dəftərin üzünə baxmıram. Orxan işarə edir ki, meydan kifayət edə. Bu qardaşlar gərək bu söhbətə riayət edə. Hüseynin aşıqı gərəkdir ki, ibadət edə. Mən zər qədri bilməyən zərgərin üzünə baxmıram. Zər qədri bilməyən zərgərin üzünə baxmıram. Mən içərdən oxuyuram, dəftərin üzünə baxmıram. Üzünə baxmıram.